Salam hörmətli izləyicilər. Mən bu gün qrammatika kitabından 46-cı dərsə keçmək istəyirəm və gördüyümüz kimi 46-cı dərs sual sözləri haqqındadır. Deməli 46-cı dərslə başlıq dərsinin adı What, Which, How sual sözləri verilib. A, B, C, D variantından ibarət də gördüyümüz kimi və A variantında ə, What nə sual əvəzliyi ilə ə bəzi sual sözlərinin yaranması verilib. Biz bilirik ki, what nə deməkdir və what-dan sonra hər hansı bir isim əlavə edərək, söz əlavə edərək sual sözləri yaratmış oluruq. Məsələn, what color, hansı rəng, what kind, hansı cür və bu zaman what-dan sonra hər hansı bir isim əlavə etdikdə what-un tərcüməsi bir çox yerlərdə hansı kimi tərcümə olunur, nə kimi tərcümə olunmur, hansı kimi tərcümə olunur. Cümlələrə keçirəm. What color is your car? Sənin maşının nə What size is this shirt? Bu köynəyin ölçüsü nədir? What time is it? Saat neçədir? What kind of job do you want? Sen nə cür iş istəyirsən? What color are your eyes? Sənin gözlərin nə What make is your TV set? Senin televizyonunu hara buraxıb hara istehsalıdır? What day is it today? E, Bu hansı gündür? Burda göstərildiyi kimi hansı növ demək istədiyidə biz what kind da deyə bilərik, what type və what sort da deyə bilərik. What-ı eyni zamanda biz nə kimi bilirik, isimsiz də istifadə edə bilərik. What's your favorite color? Sənin sevimli rəngin nədir? What do you want to do this evening? Bu axşam sən nə etmək istəyirsən? Which-dən sonra da biz isim işlədib ə, əşyalar üçün və ya insanlar üçün istifadə edə bilərik. Which hansı deməkdir bildiyimiz kimi. Which train did you catch? The 9:50 or the 10:30? Sən hansı qatarə çatdın? 9:50-yə yoxsa 10:30-a? Which doctor did you see? Dr. Alice, Dr. Gray or Dr. Hill? Sən hansı həkimə gördün? Hansı həkimlə görüşdün? Həkim Alice-lə, həkim Gray-lə yoxsa həkim Hill-lə? Və eyni zamanda 2-də biz isimsiz istifadə edə bilərik. İsmsiz istifadə etdikdə artıq bu sırf cansızlar üçün istifadə olunmalıdır. Which is bigger? Kanada o Australia? Hansı daha böyükdür, Kanada yoxsa Australia? Və belə hallarda hansı demək üçün insanlara aid etmək istəyirsə, who-nu istifadə etməliyik, which-i yox. Who is taller, Bill or Grey? Kim daha hündürdü, Bill o Grey? Bill yoxsa Grey? və what ilə whichin burada fərqi verilib. Burada şəkillərdən gördüyümüz kimi, which hansı dedikdə maksimum 4 nədən, 4 şeydən, 4 şəxsdən hansının olduğu e, soruşulur və seçim tələb olunur. What dedikdə isə bu daha geniş mənanı nəzərdə tutur, yəni 4-dən daha çox say üçün istifadə olunur. Məsələn, we can go this way or that way. Biz bu yolla və ya o yolla gedə bilərik. Which way shall we go? Hans yolla getsən yaxşıdır. Zero for umbrellas here. Burada 4 dənə çətir var. Which is yours? Hansı səninkindir? Burada dedi e bayaq dediyim kimi what is more general? Yəni what daha çox e sayı əhatə eləyir. What is the capital of Argentina? Argentinanın paytaxtı haradır, nədir? What sort of music do you like? Sən nə cür musiqi xoşlayırsan? Və burada da e müqayisə etmək üçün həm what, həm which ilə cümlələr verilib. What color are his eyes? Onun gözləri nə rəngdə? Which color do you prefer? Pink or yellow? Sən hansı rəngə üstünlük verirsən? Çəhrayı yoxsa sarı? What is the longest river in the world? Dünyada ən uzun çay hansıdır? Which is the longest river? The Mississippi, the Amazon or the Nile? Hansı ən uzun göldür? Mississippi, Amazon yoxsa Nil? Gördüyümüz kimi which daha çox seçim edərkən istifadə olunur. How sözü isə necə deməkdir və burada cədvəldə göründüyü kimi howdan da e, bəzi sözləri qoşaraq sual sözləri əmələ gətirə bilərik. How-un ilkin mənası necə deməkdir? How was the party last night? Keçən gecə şənlik necə idi? It was great, əla idi. How do you usually go to work? Adətən işə necə gedirsən? By bus, avtobusla gedirəm. Və Bir də əvvələ qayıdaq. Burada which-dən sonra isim işlədirdiyi noun isim deməkdir. What-dan sonra isim işlədirdiyi noun isim deməkdir. Amma burada how-dan sonra biz adjective və ya adverb, yəni sifət və ya zərf işlədirik. How tall? Nə qədər hündür? How big? Nə qədər böyük? How old? Nə qədər yaşlı? How far? Nə qədər uzaq? How often? Nə qədər tez-tez? How long? Nə qədər müddətə? How much? Neçəyə? How tall are you? Sən neçə santimetrsən? Boyun neçədir? I am 1 meter 70. Mən 1 metre 70 santiyam. How big is the house? Ev nə qədər böyüdür? Not very big. Çox böyük deyil. How old is your mother? Sənin ananın neçə yaşı var? She is 45. Onun 45 yaşı var. How far is it from here to the airport? Buradan aeroporta qədər nə qədərdir? 5 kilometres. 5 kilometredir. How often do you use your car? Sən maşınınla neçə dəfə istifadə edirsən? Everyday, hər dəfəm, hər gün. How long have they been married? Onlar nə qədər müddətdir evlidirlər? 10 years, 10 ildir. How much was the meal? Yemək nə qədər idi? 20 pounds, 20 dollara, 20 pound idi. Gördüyümüz kimi, 46-cı dərslə sual sözləri ilə bağlı mövzu verilmişdir. Və bu izahı da dinlədikdən sonra çalışmalarda etməyi unutmayın. Sağ olun, gələn görüşlərdə.